Hər kəs salamlar. Bu günləri Rust oyununa girmə problemim var. Daha doğrusu, girmək istəyirəm, oyuna gedə bilmirəm. Qara s-mod ekranda qalır və oyun açılmır. O belə bir fayl var ki, o kompüterə köçməsi lazım olmalıdır. Məsələn, çox vaxt ə, oyunlar olmasa oyunlar açılmır, hansı ki, o Microsoft Visual C++ 2013 dağıdıcı fayldır. Onu kompüterə tətbiq etməliyəm, netə tətbiq edirəm. Ə, e, mən sizə indirmə linklərini sizə atacağam videonun altında. Gəlin belə yazaq. Bu qula yazırsınız ki, download. Mən hələ də məna göstərmək üçün sizə yazıram. Onsuz da bu linki sizə elə atacağam ki, siz onu tıkladığınızda o avtomatik sinq dəyişəcək və bunu heç bir açıq eləcək də, bunda virus olmur çünki bu Microsoftun öz sistemidir. Bu bunda virus ola bilməz. Ona görə eş bu barədə narahat olmayın. Bunu göstərmək üçün yazıram. O, adım, daxil və daxil oluruq. Meta holdansa e, download düyməsini sıxdıqdan sonra belə biri gələcəksiz. Burada iki bir şey məsələ var ki, burada var e, 64 iksiz. Var 64 - 64. Ekzoder nə deyəcəyisiniz? Sin kondensator 64 radəsində format olunubsa 64-ü üç deyəcəksiz. Əgər 32 bitli format olunubsa 86 işlədəcəksiz. Əgər siz bunu bilirsinizsə Ona görə məsləhət görərdim ki, hər ikisinin qarşısına goş qoyub next-i vurursunuz. Çünki də məyiniz məsləhət görürəm. Əgər bilirsiniz 64 64, əgər 86 86, əgər içərisini işləməyə etmaq istəyirsinizsə, ikisinin qarşısına goş qoyub next-i vurursunuz. So məsləhət görərdim ki, elə gördünüz yuxarıda bunu da işləyəsiz. Yəni bu mənca bu olmaq da yaxşı. Mən ki həmişə mənca bu olmaq yaxşıdır. Yəni həyatınıza qarşı bunu da işlədə bilərsiniz. Da next-i vurub işləyirsiniz dəstəyindən sonra kampusdan keçirsiniz və oyuna gedirsiniz. Mən işləmişəm qabaqcadan, onca təkrar işləmirəm. Biz siz gəlin birlikdə gedək baxaq. Görək oyun açılacaq, yoxsa yox. Rey. Yəni siz bunu işləməzsiniz. Yəni bu Rust oyunu olmazsa, digər onlayn oyunlarda da bu problem yaşana bilər. Nə yəni, Survivor-da yaşana bilər buna görə. Mən də törədirdim ki, onu işlədə görəsən ki, oyun açıldı. Yəni problem ondaydı. 2013 siz Bunun çox növbələri var. Var 2005, 2008, 2010, 2011, 2012 il və 2010-ın son çıxandır. Və məsələn görərdim ki, belə düzləyirsiniz. Başqa problem də yaşanmasın. Yenə deyirəm, mənə izlədiyinizə görə çox sağ olun. Hər zaman sizə kömək ola bildim isə mənə xoşdur. Yenə də nə probleminiz nə olursa, mənə yorumlarda yaza bilərsiniz və gördüyüm dədərlə Ə, hər zaman sinyondan azarsız qoymayacağam kömək elməyə çalışdım. Bəzək ki mən də özüm zamanı bir vaxtlar bilmirdim. İnşallah hər şey yaxşı olacaq. İndi sağ olun, özünüzə məhəbbət.